Müsavat partiyasının divanı aprelin 7-sində kütləvi tədbiri keçirilməsi ilə bağlı qərar qəbul edib. Məlumatı partiyaya yaxın basılı info saytı yayıb. Aksiyanın siyasi məhbuslara azadlıq, sərbəst toplaşma azadlığı təmin edilsin, azad seçki və siyasi rəqabət üçün şərait yaradılsın və digər şüarlar altında keçirilməsi nəzərdə tutulur. Partiyadan bildirilib ki, martın 19-da bununla bağlı Bakı şəhər icra hakimiyyətinə rəsmi müraciət təqdim olunub.